Salam, Xətai rayonun 261 nömrəli məktəb liseyi ibtidaisinin müəllimi Dadaşova Fidan. Gəlin yeni mövzu ilə tanış olaq. Bugün biz istehsal və istehlak yanlayışları haqqında geniş məlumat əldə edəcəyik. İnsanların yaşamaq və işləmək üçün ərzaq, qeym, məişət, tikinti və ofis avadanlıqlarına, dərman preparatlarına və başqa bir çox zəruri vasitələrə ehtiyacı vardır. Bütün bunlar kənd təsərrüfatı sahələrində, fabrik və zavodlarda istehsal edilir. Sonra hazır məhsullar bazarlara, fabriklərə və zavodlara daşınır. Məhsul istehsal edənlərə istehsalçı, bu məhsuldan istifadə edənlərə isə istehlakçı deyilir. İstehlak sözü dilimizə ərəb dilindən keçmişdir. Mənası sərf etmə, işlətmə deməkdir. İnsanların yaşamaq, sağlamlığını qorumaq üçün zəruri ehtiyacları vardır. İnsanlar bu zəruri ehtiyacları almaq hüququna malikdir. Gəlin görək istehlakçı hüququ nədir? Hamı istəyir ki, aldığı mal keyfiyyətli olsun. Bu, istehlakçı hüququdur. Keyfiyyətsiz mal satan hər kəs istehlakçının hüququnu pozmuş olur. Hamı istəyir ki, aldığı ərzaqdan zəhərlənmə halı yaxud elektrik cihazından yanğın hadisəsi törənməsin. Bu, istehlakçının təhlükəsizlik hüququdur. İstehlakçının aldığı hər hansı bir mal sağlamlığına ziyan vurarsa, onun dəymiş ziyanın əvəzini ödəməyi tələb etmək hüququ vardır. Alıcılara xidmət göstərilməsində isə xüsusi qaydalara əməl olunmalıdır. Bu da istehlakçı hüququdur. Vətəndaşlar satıcılar tərəfindən bu qaydalara necə əməl olunduğuna nəzarət etməlidirlər. İndi isə hər bir vətəndaşın bilməli olduğu bir sıra qaydalara nəzər salaq. Vitrinə qoyulmuş mallar alıcının tələbi ilə onların keyfiyyəti yoxlanıldıqdan sonra satılmalıdır. Tez xarab olan ərzaq mallarının üzərində məhsulun istehsal etdiyi saat və tarix, saxlanma temperaturu və son istifadə müddəti göstərilməlidir. Yararlılıq müddəti ötmüş mallar satıla bilməz. Ticarət obyekti alıcıya onu maraqlandıran malın qiyməti, ondan istifadə qaydaları, saxlanma müddəti, şərtləri və təhlükəsiz istifadə edilməsi haqqında tam məlumat verilməlidir. Alıcı tərəfindən dəyəri ödənilmiş və mağazadan çıxarılmış keyfiyyətli ərzaq malları sonradan yenisi ilə dəyişdirilə bilməz. 15 yaşına çatmamış uşaqlara kibrit, tərkibində kimyəvi zəhərli maddələr olan mallar və tez alışan mayələr satmaq qadağandır. Satılan malın pulu ödənilərkən, alıcıya malın satıldığını təsdiq edən kassa çeki verilməlidir. Alıcılardan satılmış mala görə pul almaq hüququna malik olan kassir və digər işçilər onlardan əzik və qismən zədələnmiş və s. əskinazları qəbul etməlidirlər. Ölkəmizdə istehlakçıların hüquqları qanunla qorunur. Bu qanunu pozanlar məhkəməyə verilir. Onu da bilməliyik ki, istehlakçıların hüquqlarını qoruyan Ümumdünya İstehlakçılar İttifaqı adlı beynəlxalq təşkilatı mövcuddur. Beləliklə, bugün biz istehsal və istehlak haqqında geniş məlumatlar əldə etdik.